Səs vermə hüququ olan 61 milyondan çox vətəndaşın seçkidə iştirak etməsi üçün ölkə daxilində 90 min, xaricdə isə 344 səs vermə məntəqəsi yaradılıb. Yerli vaxtla səhər saat 8-də başlayan səs vermə axşam 6-da başa çatmalı olsa da, proses həmişəki kimi bir neçə saatlıq uzadılıb. Səhər saatlarında səs vermə hüququndan istifadə edən ali dini lider Ayətullah Əli Xamneyi növbəti dəfə əhalini seçkidə fəal iştirak etməyə çağırıb. İslam Respublikasının uzun ömürlülüyü, sabitliyi, nüfuzu və şərəfi xalqın iştirakından asılıdır. Səs vermədə iştirak edən vətəndaşları maraqlandıran əsas məsələ isə heç şübhəsiz ölkənin iqtisadi vəziyyətidir. Əvvəlki hökumətlər ağır sanksiyalarla əlaqədar milli valyutanın dəyərdən düşməsi və inflyasiya problemlərinin öhdəsindən gəlməkdə çətinlik çəkiblər. Bu dəfəki namizədlər maliyyə problemlərini aradan qaldıracaqlarını vəd etsələr də, vətəndaşlar bu sözləri qabaqlar da işitdiklərini deyirlər. Gənc nəslin iqtisadi, mədəni və sosial məsələlərlə bağlı istəkləri var. Bu istəkləri yerinə yetirmək çətin deyil. Amma bu istəklərə qarşı, xüsusilə gənclərə qarşı bir laqeydliyi var. Seçilən prezidentdən gözləntim odur ki, verdiyi sözləri səylə yerinə yetirsin. Lakin bütün cəmiyyətin dəstəyi olmadan bu mümkün olmayacaq. Ali kürsü uğrunda mübarizə aparan 4 namizəd, mühafizəkar Məhəmməd Baqir Qalibov, İfrat mühafizəkar Səid Cəlili, etnik azərbaycanlı islahatçı Məsud Pezeşkiyan və yeganə din xadimi Mustafa Pur Məhəmmədi də seçki məntəqələrinə gələrək səs veriblər. Seçki qabağı rəy sorğularına görə sabiq səhiyyə naziri Məsud Pezeşkiyan liderdir. Onu müvafiq olaraq Cəlili və Qalibov izləyir. Seçki yarışında iştirak edənlərdən heç biri səslərdən 50%-dən çoxunu qazana bilməsə də, ən çox səs toplamış iki namizəd iyulun 5-də keçiriləcək, həlledici turda seçkilərin nəticələrinə aydınlıq gətirəcək. Bugünkü seçkilərin ilkin nəticələri sabah elan ediləcək.